Salam, sabahınız xeyir. Bəli, sizin də qeyd etdiyiniz kimi bugün Bakı şəhərində ümumşəhər iməcliyi keçirilir. Bununla bağlı paytaxtın ümumiyyətlə bu tədbirlər bütün ərazilərinə şamil edilib. Hazırda isə Heydər Əliyev Sarayının qarşısındayıq. Elə səhər saatlarında da bu tədbirlərə bu ərazidən start verildi. Ümumiyyətlə, Bakı şəhərində bu işlərlə bərabər olaraq dezinfeksiya işləri də həyata keçirilir. Xüsusi texnikalar ayrılıb, 100-dən çox texnikalar ayrılıb. Günün sonuna qədər isə 500 küçə və prospektin dezinfeksiya edilməsi nəzərdə tutulub. Bununla bağlı bizə daha ətraflı məlumatı Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdürü Coşqun Cəbrayılov verəcək. Sabahınız xeyir olsun, ümumiyyətlə bugün keçirilən tədbirlərlə bağlı. Sabahınız xeyir olsun. Bildiyiniz kimi bugün dekabr ayının ilk şənbə günüdür. Dekabr ayı bizim üçün çox əlamətlər bir aydır və ilin sonuncu ayıdır. Yeni ilə giririk. Bununla əlaqədar Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən bugün ümumşəhər sanitar gününün keçirilməsi qərara alınmışdır. Qeyd olunan sanitar gününə əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinin bütün kommunal xidmətləri və qurumların əməkdaşları, texnikaları tərəfindən şəhərin bütün rayonlarında sanitar tədbirlərinə başlanılmışdır. Səhər saatlarından etibarən Püşəva prospektlər, səkilər, məhəccərlər, bordyurlar, işıq dirəkləri yuyulur. Eyni zamanda ərazidə dezinfeksiya işləri aparılır. Bununla yanaşı Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları və texnikası da şəhərdə ağacların, yaşıllıq zolaqların tozdan yuyularaq təmizlənməsini, budanma işlərini həyata keçirirlər. Bakı Şəhər İcra Hakimiyyətinin müraciətinə cavab olaraq sakinlər, sahibkarlar da qeyd olunan tədbirdə yaxından fəal iştirak edirlər. Sahibkarlar tərəfindən onlara işlədikləri mağaza, ictimai yaşa obyektlərin fasadları, vitrinləri yuyulur, qarşıları təmizlənir. Qeyd olunan işlər gün ərzində davam etdiriləcəkdir. Bir sözlə, qalib ölkənin vətəndaşları olaraq yeni ili təmiz şəhərlə qarşılayaq. Çox sağ olun Coşqun müəllim, təşəkkür edirik. Bəli, Könül, bizim hələ ki sizə çatdıracaqlarımız bu qədər. Ümumiyyətlə, görülən tədbirlərlə bağlı növbəti buraxılışlarımızda daha ətraflı tamaşaçılara məlumat verəcəyik. Çox sağ olun, təşəkkür edirik.